Herkese salam dostlar, kanalıma hoş geldiniz. Bugün sizlerle səyahət haqqında danışacağıq. Mövzuya keçmədən öncə sağ aşağıdakı abunə ol logosuna daxil olub, kanala abunə ola bilərsiniz. Beləliklə, səyahətə çıxmaq üçün 3 səbəb. Nə qədər uzağa gedirəmsə, özümə bir o qədər çox yaxınlaşıram. Andrew McCarthy. Dünyaca məşhur yazarların, sənətçi və musiqiçilərin səyahətin insana bir çox baxımdan faydalı olmasını dilə gətirdiyini müşahidə eləmişik. Fürsət tapdığımız hər anı gəzərək, kəşf eləyərək, dünya görüşümüzü genişləndirərək qiymətləndirmək həm fiziki, həm də ruh baxımdan bir çox müsbət təsirlərə malikdir. Səyahət eləmək yeni mədəniyyətlər, ləzzətlər, inanclar, hobbi və məlumatlar deməkdir. Səyahət eləmək sağlamlığımızı və ruhumuzu yeniləyə biləcək ən əyləncəli yollardan biridir. Bəs səyahət eləməyin başqa nə kimi faydaları var? Biraz uzaqlaşmaq yaxşı gələcək, stereotipinin doğruluğu araşdırmalarla sübut edilib. Sevgilisindən ayrılan, ən yaxın yoldaşlarından zərbə yiyən, həmişə eyni yerdə yaşamaqdan bezən, yaxud əksinə, sevgilisi ilə gözəl günlər yaşamaq, ailəsi ilə özəl günlərini, bal aylarını qeyd eləmək, dostları ilə əylənmək istəyən bir çox insanın ilk ağlına gələn, olduğu yerdən uzaqlaşmaq və fərqli bir mühitə getmək olur. Araşdırmalara görə bir neçə dəfə səyahət edən insanlar, səyahət etməyənlərə nisbətən depressiya və stres kimi negativ psixoloji vəziyyətlərə çox az düşürlər. Üstəlik, səyahət eləməyin faydalarını qısa müddətdə hiss eləmək olur. Tətilin ilk günlərində stresin %90 nisbətində azaldığı müşahidə olunur. Səfərin təşkili, xüsusilə tək səyahət edənlərin özlərində bir yol xəritəsi çəkməsi, özləri ilə götürəcəkləri əşyaları təyin etməsi və qısa müddətdə qərar qəbul etmələr insanın ruhunu inkişaf elətdirərək öz güvənini artırır. Özünə inamı yüksəldən bu kimi hallar nəticəsində insanın xəyal gücü və yaradıcılığı artır. Səyahətə çıxmağın üçün 3 səbəb. 1. Səyahət yeniliklərə və fərqliliklərə açıq olmağınızı təmin edir. Səfər əsnasında bir çox yeni insanla tanış olub, tam fərqli dünyaların qapılarını açırsınız. Bir çox insanlarla söhbət edərək, bir-birindən fərqli mədəniyyətlərdən xəbərdar olursunuz. Bunun sayəsində həm empatiya qurma imkanlarınız genişlənir, həm də insanları mühakimə eləmək, həmçinin özünüzdən fərqli görünəni qınamaq kimi mənfi xüsusiyyətlərdən uzaqlaşırsınız. 2. Danışmağa bir çox hekayəniz olur. Yeni ildə Eyfel qülləsinin rəngarəng görüntüsü, Radiohead'in İngiltərədə izlədiyim möhtəşəm konserti, yaxud Avstraliyada çəkdiyin əyləncəli kenguru videosu və ətrafında səni maraqla dinləyən dostların. Kim bilir, bəlkə siz də ətrafınızdakı insanların səyahətə çıxmasını təmin eləmək üçün bir ilham qaynağı olacaqsınız. 3. Həyata pozitiv baxıb, həmişə xoşbəxt görünməyinizi təmin eləyir. Bəli, bunun üçün araşdırma eləməyə ehtiyac yoxdur. Onsuz da, bütün araşdırmaların nəticələri də eyni ilə belə deyir. Tez-tez səyahət eləyən insanlar daha çox gülümsüyür. Hadisələrə həmişə müsbət istiqamətlərdən yaxınlaşırlar. Mükəmməl mənzərələr görüb, gözəl ləzzətlər dadan, davamlı fərqli insanlarla tanış olan insanlar necə özünü xoşbəxt saymaya bilər ki? Geriyə dönüb baxdığınızda, edə bilmədikləriniz üçün peşmanlıq duymamağınız, xəyallarınıza bir az belə olsa yaxınlaşmadığınızı hiss eləyib, kədərlənməməyinizi istəyirsinizsə, dərhal çantanızı yığın və yola düşün. Bunu unutmayın, səyahət eləməyin yaşı yoxdur və heç bir zaman gec deyil.